أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين اللهم صل على محمد وآل محمد السلام عليك يا رسول الله السلام عليك يا أمير المؤمنين السلام عليك يا فاطمة بنت رسول الله السلام عليك يا حسن بن علي السلام عليك يا حسين بن علي السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين السلام عليك يا صاحب الزمان اللهم كل وليك الحجة بن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقاعدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك توعا وتمتعه فيها طويلا. Salam əziz və hörmətli tamaşaçılarımız, dəyərli Hadi TV izləyənləri, dəyərli Əhl-Beyt sevərlər. Həmd olsun Allaha ki, Allah bizə lütf elədi, daha bir cümə günündə müqəddəs Nəcəf şəhərindən, İmam Əli əleyhissalamın müqəddəs ziyarətgahı yaxınlığından sizin xidmətinizdəyik. Dəyərli tamaşaçılarımız, Hidayət Çeşməsi verilişini izləyirsiniz və mövzumuz imamət və məhdəviyyət haqqındadır. Biz keçən verilişlərimizdə İmam Zaman əleyhissalamın birinci bu bəhsi etmişdi ki, qeybin mənası nədir? Daha sonra digər bir proqramımızda qeybətin növləri haqqında danışmışdıq. Bugün də qeybətin səbəbləri haqqında danışacağıq inşallah. İlk öncə bugün münasibəti ilə cümə gününüzü təbrik edirik. Allahdan İmam Zaman əleyhissalamın zuhurunun təcil olmasını diləyirik. Necə ki, o həzrət özü buyurur, fərəcin, yəni mənim zuhurumun tezləşməsi üçün çoxlu dua edin. Həqiqətən də sizin fərəciniz, qurtuluşunuz elə budur. Biz də Allaha and veririk o həzrətin öz hörmətinə, o həzrətin zuhurunda təcil etməkdən, bizlərin, siz əziz əhl-i beyt sevərlərin, İmam Məhdi əleyhissalamın intizarında olan tamaşaçılarımızın gözlərinə, qəlblərinə sevinc bəxş etsin inşallah. Verilişimizin dəyərli qonağı, ilahiyyatçı Hüccətül İslam Şeyx Fəqan Məmmədovdur. Son olaraq dəyərli tamaşaçılarımızın nəzərinə çatdırım ki, veriliş boyunca ekranlarda gördüyünüz əlaqə nömrələrimiz vasitəsilə mövzuya aid suallarınızı bizlərə ünvanlaya bilər və həmçinin Əhl-i Beyt əleyhissalama öz salamlarınızı bizlərə ünvanlaya bilərsiniz. İnşallah biz də vaxt daxilində suallarınızı cavablandırar və sizin mesajlarınızı, ismarıcılarınızı oxumağa çalışarıq. Və dəyərli tamaşaçılarımızın nəzərinə çatdırım ki, proqramımız Hidayət Çeşməsi proqramı televiziyadan yayımlandığı kimi Facebook üzərindən də Hadi TV səhifəsindən canlı olaraq yayımlanır. Bir daha xatırladım ki, verilişimizin hörmətli qonağı Höccətül İslam Şeyx Fəqan Məmmədovdur. Əssəlamu aleykum və rəhmətullah Şeyx. İlk öncə verilişimizə təşrif buyurduğunuz üçün sizə təşəkkürümüzü bildiririk. Aleyküm selam ve rahmetullahi ve barakatuhu. Ben de ilk önce hem sizi hem de bizi izleyen tamaşaçılarımızı salamlayıram ve Allah'tan hamımızın ettiğimiz dua ve ibadetlerin kabul olunmasını istiyorum. Amin inşallah. Çok sağ olun değerli şeyh. Bildiğiniz gibi biz keçen mövzumuzda, keçen son iki programımızda verilişdi. Əvvəldə də dediyim kimi İmam Zaman əleyhissalamın əvvəl qeybin mənası nədir bunu açıqlamışdınız. Daha sonra qeybətin növlərini açıqlamışdınız və Qur'an-ı Kerimdən də xatırladığım qədər Yusuf surəsindən də bu barədə təfsilatı ilə danışmışdınız. İndi isə istərdik ki qeybin səbəbləri haqqında danışasınız. İlk sualımız da bundan ibarətdir ki İmam Zaman əleyhissalam ki, qeybə çəkilib. Bu qeybət görəsən biz bəndələrin tərəfindəndir, yoxsa Allahın tərəfindədir? Buyurun. Allahumma salli ala Muhammad və ali Muhammad. Əuzu billahi minəş-şeytanir-racim. Bismillahir-rahmanir-rahim. Elhamdülillahi rabbil alamin. Və sallallahu ala sayyidina və nabiyyina Muhammad və ala alihi't-tayyibin't-tahirin. La siyama baqiyatullah fil-aradin. اللهم عجل لوليك الفرج والعافية والنصر واجعلنا من أعوانه ومن خدمته واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. Sizin də qeyd etdiyiniz kimi mövzumuz demək olar ki, hər həftə ərzində zamanımızın sahibi, mövlamız və ağamız İmam Zaman Ağa Əccəlallahu Teala Fərəcəhu Şərif haqqındadır.
Və yenə də sizə təşəkkür edirəm həm dəvətinizə görə, həm bu verilişə görə. Çünki həqiqətən Əhl-i Beyt əleyhissalamın zikri və xüsusən zəmanə sahibinin zikri özü, xüsusən öz-özlüyündə ibadətdir. Çünki bizim çoxlu bir növ deyə hədislərimiz və çoxlu dəlillərimiz var ki, Əhl-i Beyt əleyhissalamın zikri elə Allahın zikridir. Çünki onlar Allahın xəlifələridir. Və onları zikr eləmək, xatırlatmaq qəlbləri dirildir. O deyir ki, bu verilişlər, yəni həmin bu Əhl-i Beyt əleyhissalamla danışan verilişlər səbəbdir ki, ən azından buna izləyənlər, buna baxanlar müxtəlif evlərdə ki, baxırlar, orada insanların qəlbləri dirilir. Yəni, insan özü hiss eləmədən belə daim bu zikirlərlə Əhl-i Beyt əleyhissalamı xatırlatmaqla, onların mövzusunda, onların mərifətini artırmaqla özlərində bir zamandan sonra əgər bunu davamiyyətli eləsə hər bir şəxs, sonradan görəcək ki, doğrudan da mənim əvvəlkinə nisbətən qəlbim nə qədər dirilib və bu qəlbləri diri saxlayar. Və həmçinin də vacibdir ki, zamanə imamımızı tanıyaq və bilək ki, bizim imamımız kimdir və onun haqqında məlumat əldə edib. Bu barədə də ayrıca bir verilişimiz olub, sadəcə bir təşəkkür üçün istədim ki, bu hissəsini bildirim və Allah müvəffəq eləsin bu işlərdə ki, bu cür nə verilişlər daha çox olsun Əhl-i Beyt əleyhissalamın zikri. Həmin bu zaman ki, bir çox insanlar Əhl-i Beyt əleyhissalamdan uzaq düşüb, hətta yəni Əhl-i Beyt əleyhissalama özünü nisbət verən bir çox insanlar belə bir çox mövzularda Əhl-i Beyt əleyhissalamdan qəflətdədirlər. Allah Taalana and verir, təyin elədiyi xəlifələri xatır ki, həmin bu qəflətdən bizlərim hamımızı ayılsın. Sualımıza gəldikdə ilk sual yəni qeybət haqqında olanda, yəni niyə qeybət çəkilib? Çünki bu sual da çoxdur. Həmin zamandan ta qeybin əvvəlinə, hətta qeybdən əvvəl də biz hədislərə müraciət eləyəndə görürük ki, imamlar bu barədə xəbər verəndə daim ondan soruşublar. Peyğəmbər səhabələrə xəbər verəndə ki, qeybət olacaq, bir Allahın höcəti olacaq ki, o qeybət çəkiləcək, soruşurlar ki, ya Rasulallah, niyə qeybət çəkiləcək? İmamlardan soruşurlar ki, niyə qeybət çəkiləcək? Hamıya yəni maraqlı olan suallardan biridir və hal-hazır ki, zamanda da bir çox insanlara maraqlıdır. Lakin bu marağın bir növ deyə kökündə ən əsası birinci məsələ bu dayanır. Bu, həmən bu qeybət çəkilmək biz tərəfdəndir, yoxsa Allah da Allah tərəfindən. Yəni, Allah da Allah özü ilə bu hikməti, yəni bu əsas götürür ki, bu qeybət çəkilsin, yoxsa bizim nəsə bir əməllərimiz səbəb olub. Bu, həm də zuhur üçün bir növ deyək ki, zuhurun nə vaxt olması düzdür, dəqiq vaxtı bilmirəm, amma tezləşməsi üçün və yaxud da gecləşməsi üçün, gec olması üçün bir növ deyək, onun həlli üçün olan cavablardan biridir. Bunun cavabını həll eləyə bilirsə ki, Allah da, əgər sırf Allahdandır, biz nasıl deyil? O zaman, yəni, heç nə, bir dənə uzaqbaşı dua eləyə bilərik. Lakin yox, bizə məlum olsa ki, bu həm də bizdən asılıdır. Demək, bu həm də bizim bu yöndə fəaliyyət göstərməyimizə, özümüzü düzəltməyimizə, cəmiyyətimizi düzəltməyə bir növ bizi sövq elətdirəcək. Elədir. Bəhsin əvvəlində bunu deyim ki, burada həm biz istərdik ki, məsəl üçün bu barədə olan hədislərlə də baxarıq, amma ondan əvvəl ilk olaraq elə kəlamı bir bəhs olaraq buna baxaq. Kəlamda bunun özünün müzakirəsi gedir. Məsələn, mən istərdim bir kəlam kitablarından, ən məşhur kitablarından biri Kəşful Murad kitabı. Yəni, hovzələrdə də tədris olunur bu. Özü Əllamə Hilli Rəhmətullah Aleyhin kitabıda yazılıb Təcridül Ətiqat ki, Xacə Nəsrəddin Tusi, bizim böyük alimimiz olan Xacə Nəsrəddin Tusi Rəhmətullah Aleyhin yazdığı Təcridül Ətiqat kitabı var əqid haqqında. Xacə Nəsrəddin Tusi, baxmayaraq ki, adətən yəni bizim cəmat onu məsələn ya astronom kimi ancaq tanıyır və yaxud da həndəsə riyaziyyat üzrə tanıyır. Bəli, o sahədə də olub, inkar eləyən yoxdur. Lakin onun əqidə sahəsində də kitablar çoxdur. Bəziləri onu ancaq fəlsəfə kitablarına tanıyır. Amma o özü, yəni kitablarına biz nəzər yetirsək, özü filosof olmur. Bəli, fəlsəfəni yaxşı bilib. Amma məktəb mənhəc olaraq götürdüyü kəlam olub, nəcür ki, öz yerində isbat olunub və öz kitablarına müraciət eləyəndə Füsulün Nəsiriyyə, Avunu Seyriyyə kitabına müraciət edəndə xüsusən bu məlum olur. Amma hər bir halda, yəni Təcridül Ətiqat kitabı çox mühüm kitablardan biridir və hovzələrdə qədim zamandan tədris olunur. Amma maraqlı cəhətlərindən biri nədir? Maraqlı cəhətlərindən biri budur ki, Təcridül Ətiqat kitabı özü Xacə Nəsrəddin Tusi tərəfindən yazılıb.
Xacə Nəsrəddin Tusinin də əqidəsi Şiə əqidəsidir və bu kitabı da o əsasda yazıb. Yəni imamət bəhsində yetib imamın vacibliyini və s. Lakin bu kitab özü neçə illər Osmanlı mədrəsələrində, çünki Osmanlı mədrəsələrində mənhəc, yəni əhlüsünnə mənhəcidir. Lakin orada belə əsas tədris kitablarından biri olub və xüsusi mədrəsələr vardı. Təcrid mədrəsələri adlanan xüsusi bir mədrəsələr vardı, orada təcrid oxunadı. Və hətta bu kitaba həm Şiə alimlər bir növ deyir, şərh yazıblar və həm də əhlüsünnədir. Məsələn, Quşçı əhlüsünnənin alimlərindən biridir və onun şərhi mövcuddur. Böyük bir şərhi var təcrüdül etiqada. Amma ən əsaslı şərhlərindən biri Əllamə Hilli Rəhmətullah Aleyhin Kəşfül Muradıdır və bugün hovzələrdə Kəşfül Murad şərhi əsasında oxunur və hətta nə cür ki nəql olunur, Quşçinin öz dilindən nəql edirlər ki, əhlüsün alimidir. Deyir, əgər Kəşfül Murad olmasaydı, biz təcrüdül etiqadın muradını, yəni məqsədini başa düşməzdik. İndi bu sadəcə istədim kitab haqqında bir məlumat verir. Həmin bu bəhsdə imamət bəhsindən danışır və imamətin isbatında məqsədül xamis, 5-ci məqsəd fil imamə, imamətdir. Və deyir, əl-imamətü lütfun fəyəcibu nəsbuhu aləllahi tealə, təhsin əl-qarət. İmamət özü lütfdir və Allaha vacibdir ki, Allah da bunu təyin eləsin. Birinci, istərdim lütf qaydası haqqında qısa danışım, çünki bəhsə getirəcəm bura nə adiyyatı var. Lütf qaydası bundan ibarətdir ki, lütf özü buna deyirlər ki, bəndəni Allahın itaətinə yaxınlaşdırsın, onu ona qarşı çıxmaqdan, yəni günah etməkdən çəkindirsin. Məcburiyyətlə yox. Sadəcə Allah Taala müəyyən bir işlər görür ki, həmin o işlər vasitəsilə bəndə nə edir? Bəndə Allaha ibadətə doğru yaxınlaşır və günah etməkdən də çəkindir. Buna lütf deyirlər və lütf qaydası, məsələn, kəlam elmində deyirlər ki, bu Allaha vacibdir. Təbii ki, Allaha vacibdir, o mənada deyir ki, kimsə Allah üçün vacib eləyib. Nəzər ki, Allah Taala Quran-ı Kərimdə buyurur ki, kətəbə alə nəfsihər rəhmə. Allah Taala özünə kətəbə alə, yəni vacib eləmək deməkdir, özünə rəhməti vacib eləyib. Yəni, bizim bildiyimiz vacibdən deyir, ya sadəcə Allahın sünnəsi bundan ibarətdir ki, Allah Taalanın ki, rəhməti hər şeyə əhatə eləyib, həmin o rəhmətindən də biri bu lütfdir. Onun lütfü də onun rəhmətidir. Evet. Yəni, bir növ deyir ki, bəndəni yaradıbsa, o bəndə nə edir? Məsələn, bəndə tutalım ki, Allah Taala ağıl verir. Sonra bəndə üçün şəriət göndərmir. Bu peyğəmbərlər göndərməyi niyə göndərib Allah Taala? Hamısı lütf qaydası iləndir. Və lütf qaydası sadəcə yerində daha geniş izah olunur. Bizim mövzumuz başqadır deyə mən qısa olaraq izah edirəm lütf qaydası nədir. Yəni Allah Taala sünnəsi bundan ibarətdir ki, Allah Taala bəndən yaradanı onu başlı başına da buraxmır. Onu öz itaətinə yaxınlaşdıracaq və ona qarşı çıxmaqdan uzaqlaşdıracaq müəyyən səbəblər ona əta eləyir. Məsələn, dedim ki, ona ağıl verir, ona yol göstərir, onun üçün peyğəmbərlər göndərir, kitab göndərir, şəriət göndərir və s. Yoxsa eləyə bilərdi Allah da Allah yarasın, desin ki, gedin özünüz, tapın, görün, yəni Allaha ibadət eləmək necə olmalıdır və s. Amma görür ki, xeyr, Allah da Allah özü həmin bu yolu bizi üçün açıqlayıb, bizə burada, yəni bir növ deyib, bəndəni öz itaətinə yaxınlaşdırır. Həmin o lütf qaydasını neçədən yerdəki istifadə edir, onlardan da bir imamətdir. İmamı təyin eləmək deyirik vacibdir. Yəni Allah Taala özü imam təyin etməlidir. Niyə imam təyin etməlidir? Lütf qaydasına. Çünki Allah Taala özü-özünə həmin o rəhməti ki, özünə vacib eləyib, həmin o lütfü ki, özünə vacib eləyib, yəni zəruri eləyib. Bir növ deyə vacib o bizim bildiyimiz vacib deyil, kimsə Allaha vacib eləsə. Xeyr, yəni Allah Taala özü üçün bunu zəruri eləyib. Və həmçinin bəndəni başsız buraxmaq nədir? Bəndəni yaradı başsız bıraxır. Başsız bıraxsa bu bəndə hara doğru gedəcək? Həlakətə, zəlalətə doğru gedəcək. Bu da elə bir növ deyir ki, bəndəni bilə-bilə həlakətə doğru göndərməkdir. Heç bir, əgər buna yol göstərən təyin eləmirsə, bunu həlakətə doğru göndərmək, bu da qəbih bir işdir, pis bir işdir. Bəndəni yaradıb elə onu bıraxırkən ki, ya Allah cəhənnəmə doğru. Çünki bəndən öz-özünə bıraxsa, heç bir özcə göndər və s. Elə bil, ona cəhənnəmə doğru göndər. Bu da qəbih olduğuna görə, yaxşı sayılmadığına görə. Allah Taala da qəbih işlərdən uzaqdır, pis işlərdən uzaqdır. Demək, Allah Taala gözəl işləri yerinə yetir. Gözəl işlərdən biri nədir? Həmin bəndəyə bir dənə yol göstərən təyin eləyir. Allah Taala bəndəyə yol göstərən təyin eləyir. Yaxşı, bu ki, yol göstərən təyin eləyir, imam özü bəndənin Allaha yaxınlaşması üçün, günahdan uzaqlaşması üçün İmam zəruridir, zəruri deyil. Təbii ki, zəruridir. Niyə? Çünki hamı bilir ki, əgər bir nəfər idarə edən olmasa, bir rəis olmasa ki, həmin bu rəis bunları pis işlərdən çəkindirsin, yaxşı işlərə dəvət eləsin,
müəyyən məsəl üçün bunlara şəriəti öyrətsin, Allahın göndərdiyi dini bunlar üçün hifz eləsin, qorusun və s. və ilaxır, çoxlu işlər var iki imam. Bu işləri görəcək bir şəxs olmasa, bu bəndələr zəlalətə doğru gedəcək. Ona görə həmin belə bir imamın göndərilməsi nədir? Lütfdir və lütf də vacibdir. Ona görə imamı göndərmək də vacibdir. Buna qədər izah edir. Xacı Nəsrəddin Tusi gəlir, sadəcə dedim ki, ya bu lütf qaydası daha geniş izah olunur, o nə imamətin ispatı da daha geniş izah olunur. Mən sadəcə sizin suala cavab üçün istədim burada. Gəlir deyir ki, həmən burada, Kəşfül Muradda 490-cı səhifədə. Qala əl-məfasidu məlumətül intifa və inhisaru lütfihi məlumin lil-uqala və vücuduhu lütfun. Deyir ki, imamın olmağı, yəni imamın olmağından danışır. Neçə dənə söz getirir, mən sadəcə bəhsimiz deyil deyə oralara toxunmaq istəmirəm. Deyir, imamın lütf imamda cəmləşib, hamımız bilir ki, həmin bu məfsədələr ki, var, zərərlər ki, var, fəsadlar ki, var, bunlardan çəkinmək üçün bir dənə yol var, o da imamdır. Doğru. Əgər bir dənə imamdırsa, bu imamda demək, lütf bütün bunda cəmləşib. Lütf də vacibdir və vücuduhu lütfün. İmamın vücudu da lütfdir, varlığı. Və təsarrufuhu. Axir, yəni o imamın təsərrüfü, yəni imamın iş görməsi özü də lütfdür. Çünki imam nə iş görəcək? Dini qoruyacaq və s. və ilaxır. Bu işləri yəni dini qoruyur, insanlara Allahın şəriətini öyrədir və başqa bir təsərrüflər eləyir. Müxtəlif təsərrüf, amma hamısı lütfdür, bunu bilirik. Burasını bilirik. Axırda nədir? Və ədəmuhu minna. Amma imamın olmamağı kimdəndir? Bizdəndir. Niyə? Əllamə Hilli izah edir, çünki dediyim ki, Xacə Nəsrəddin Tusi, əgər Əllamə Hillinin sözü olmasa, başa düşmək çox səhətindir. Gəlir neçə dənə şey izah edir ki, imam niyə lütfdir? Lütfi izah edəndən sonra deyir ki, və təxqiqəndə qul lütful imam yətumu bu ümur. İmamın lütf olması neçə dənə işdən tamamlanır? Yəni, neçə dənə iş olmalıdır ki, imamın lütf olması tamamlansın? Bir, ma yəcibu aləllahi ta'ala. Allahın görməli olduğu işlər var. İmam təyin olunmalıdır və bir növ imamın lütfü nədir? Dini hifz eləsin və əhkamı insanlara öyrətsin, insanları pis işlərdən çəkindirsin, yaxşı işlərə dəvət eləsin və s. və digər lütflər də var. İnşallah bundan sonraki verilişlərimizə də hardasa işarə olunacaq onlara. İndi bunun bütünlüyünə bu imamın lütfü olmasının tamamlanması neçə dənə işə bağlıdır? Bir, Allah-Təalanın görməli olduğu işlər. Nəyinə məlidir Allah-Təala? Deyir, və huvə xəlqül imam və təmkinuhu bil qudrə və ilm və nəsə aleyhi bi ismih və nəsibih. Bir, imamı yaratmalıdır Allah-u Teala. Ona qüdrət verməlidir və elm verməlidir. Çünki buna elm olmasa, qüdrət olmasa dini nə cür hifz edəsin? Və həmçinin nəs göndərmə, dəlil göndərmədir ki, bu imamdır ya, adını və s. də deməlidir, bu imamdır. Başqa yerə gedməyin, budur imam. Bundan öyrənməlisiniz dini bizi. Bu Allahın görməli olduğu işlər. Allah Teala bu işləri görüb görməyib. İmamı yaradıb da, indiyən qədər ispat eləmişiyorlar. İmamı yaradıb da, imama elm də verib, qüdrət də verib, imamın hətta adını və s. hər bir şeyini də deyib. Allah demək, bu iş Allahlıq olan iş Allah Teala yerinə yetirib. Ondan sonra ikinci mərhələ imamın özünə vacib olan işlər. İmam nə eləməlidir? Çünki Allah Teala şey deyir, məcburiyyət deyir axı. Məcburiyyət deyil. Məcburiyyət olmadığına görə imamın özündə görməli olduğu işlər var. Deyir, imamın görməli olduğu işlər budur. Vahu va təhəmmülühü lil imamə. İmaməti qəbul eləməlidir. Baxın, imaməti qəbul eləmək belə məcburi deyil imam. Allah Teala ərz edir, bu imaməti qəbul eləsən, yoxsa yox. O qəbul eləməlidir. Deyir, imama vacib olan nədir? Qəbul eləsin. Və təhəmmülühü lil imam və qəbuluhu ləha, yəni imaməti götürsün və onu qəbul eləsin. Və hədə qəd fəaləhül imam. İmam da bu işi görüb görməyib, imaməti götürüb. Üçüncü tərəfi də, üçüncü nədir? Bizdən asılı olan işlər var. Bizdən asılı olan iş nədir? Ma yəcib aləl-rəiyyə, rəiyyətə vacib olan. Rəiyyətə vacib olan nədir? Və huvə musaidətuhu və nusrətun lə, imama gərək köməkliyi eləsinlər, və qəbulə əvamirihi, onun əmirlərini qəbul eləsinlər, və imtithali qovli sözünə boyun əysinlər, və hədə ləm təfəəlhü rəiyyə, rəiyyət də bu işi yerinə yetirməyib, Allah məhəllə rəhmətullahi aleyh deyir, fəkanə mən'ul lütful kamil, o ki, bizə üçün irad bildirirlər axı. Bunu iradın cavabında deyib. İrad da budur ki, siz ki deyirsiniz imam lütfdür, ona şəriət hifz olunursa hanı imam? İmam yoxdur ki. Ona cavab verir ki, bu lütfü kamil olan lütfün yerinə yetməsi üçün nə olmalıdır? Üçüncü tərəf gərək biz də iş görək. Bunu biz yerinə yetirməmişik, ona görə həmin bu kamil lütfün gerçəkləşməsi üçün, yəni imam zahir olsun, bizə əhkamı öyrətsin, dinin hökmlərini öyrətsin, dini qorusun, bizə yol göstərsin, açıq-aşkara. Gizli elədiklərini deyəcək inşallah, açıq-aşkardan söhbət gəlir. Bunun olmaması kimdəndir? Minhum,
Bu bəndələrin özündən deyil. La minəllah və la minəl imam. Nə Allah Taala'dandır, nə imamlandır. Bu kəlamı cəhətdəndir, qısa olaraq izahı ilə dedim. Yəni, mənası nə olur? Kəlamda gəldiyimiz nəticə nədir? Demək, əsas səbəb ki, İmam o bütün o işlər ki, var zahirdə çıxsın, zahirdə dini qorusun və s. bunu yerinə yetirə bilməməyinin ən əsas səbəbi nə oldu? Ən əsas səbəbi budur ki, rəiyyət ona itaət eləmir. Bir dənə tarixlərinə baxın imamın. İnşallah, yəni bu barədə hədislər də deyəcək. Deyəsən, sizin sözünüzə buyurun. Tamaşaçılarımızdan biri İsmarıc yazıb. Dəyərli tamaşaçımız yazır ki, salam olsun bu gözəl məkana. Salam olsun başda İmam Zaman əleyhissalam olmaqla bütün Əhl-Beyt aşiqlərinə. Hörmətli ustada və sizə, bu müqəddəs cümə günündə bu möhtəşəm diyardan olan bu dəyərli mövzulu verilişi izləməyi bizə nəsib edən Allaha həmd olsun. Sizə isə öz dərin minnətdarlığımızı bildirir. Ustada dərin təşəkkür edirik. Allah sizlərdən razı olsun. Dəyərli tamaşaçılarımız, Allah sizlərdən də razı olsun yazdığı salamlar üçün, təşəkkürlər üçün. Biz də sizə təşəkkür edirik ki, siz bizi izləyirsiniz, dəyər verirsiniz. Digər tamaşaçımız yazır, bütün dəyərli söhbətləri və faydalanıb istifadə etdiyimiz kəlamları üçün Allah ustada bərəkət versin. Amin. Bu möhtəşəm məkandan bağışlanmağımız üçün dua etməsini ustada qabaqcadan təşəkkür edərək istəyirik. Çox sağ olun, Allah razı olsun və amin. İnşallah, dəyərli şeyx verilişin sonunda sizin istəklərinizi nəzərə alar və inşallah dua edər. Bəli şeyx, birinci sualımız bu idi ki, bu qeybətin səbəbi bizdəndir, yoxsa Allahdan? Bəli, buyurun. Əgər sualımızdan bir miqdar qalıbsa, buyurun. Mən də ilk öncə tamaşaçılarımıza təşəkkür edirəm. Çox sağ olsun, əgər zərrə qədər də olsa fayda verə biliriksə, nə xoş bizim halımıza. Biz kəlamı cəhətdən sizin birinci suala kəlamı cəhətdən cavab verdik. Ki, demək, kəlam cəhətindən nə məlum oldu? Məlum bu oldu ki, imamın qeybət çəkilməsinin əsas səbəblərindən biri nədir? Ən əsas səbəb, yəni kimdən qaynaqlanır? Yəni əsas səbəbinin kimdən qaynaqlanır? İnsanların öz əməllərinə görə. Və nə cür ki götürür ki, insanlar ona itaət eləmədi, itaət eləmədi, nə cür tarixə baxsaq məlum olacaq. Hətta bu barədə bizim neçə dənə imamdan, neçə dənə məsumdan, hətta xanım Zəhra salamullahi aleyhadan da olan bir hədisimiz var ki, bu mənaya işarə edir. Deyir ki, imam nədir? İmamın məsəli Kəbənin məsəli kimidir. Kəbəyə doğru gedilər, Kəbə kiməsə doğru getməz. Yəni, imamın vəzifəsi bundan ibarətdir ki, o Kəbə kimidir. Kəbədən iş nədir? Kəbənin yeri məlum, Allah Taala məlum eləyib və deyib ki, bütün insanlara vacibdir ki, ona doğru gəlsinlər. Da Kəbə kiməsə doğru getməyəcək ki, insanlar nə eləməlidir? Ona doğru səfər eləmədilər, həcc eləmədilər və oranı məsələn gedib təvaf eləmədilər. İmamı da Allah Taala təyin edib. İnsanlar özləri ona tərəf getməli idi. İnsanlar gedib ona itaat eləməli idilər, gedib ona hətta bəyət eləməli idilər. Ona görə bəyət həm də vacib idi. Çünki bir imam tərəfindən olan varsa, imam tərəfindən olan iş varsa, imam deyir ki, bəli, ya Allah, gəlin bəyət ölüm, mən sizə imamlıq eləyim. Bir də insanlar olur. Əgər insanlar istəməyəndən sonra, insanlar gedirlər, biz istəmirik və s. O zaman nə olur? O zaman Allah Taala deyir ki, siz özünüz bu lütfü istəmədiniz. Ona görə mən müəyyən bir müddət bu lütfü sizdən alıram. Müəyyən bir müddət sizi məhrum edirəm həmən bu lütfdən. Başqa bir hədislə, nə cür ki, nəql olunur İmam Baqir əleyhissalam buyuruyor, Eləlüş Şəraidədir, 1-ci zil 244-cü səhifədə. Deyir ki, elə imamın qeybətinin səbəbləri haqqında olan yerdə, deyir, İnnallaha idə kərihə lənə civara qovmin nəzəənə min beynə əzhurihim. Əgər Allah Taala bizi bir qövmün civarında, bir qövmün qonşuluğunda görməkdən, xoşlanmasa, yəni necə xoşlanmasa, Allah Taala da görür ki, bunlar bunun qədrini bilmir bu imamın. Qədrini bilmir deyə də xoşlanmır ki, bu imam onların yanında qalmasın. O zaman nəyə? Nəzəənə min beynə əzhurihim. Onların gözləri önündən bizi götürər. Yəni qeybət çəkdirər bizi. Niyə qeybət çəkdirdi? Çünki bu insanların yanında Allah Taala xoşlanmır. Gördü ki, bu nemətin qədrini bilmirlər. Nemətin qədrini bilməyəndə Allah Taala nemət göndərir. Böyük bir adi kiçik nemətdən tutmuş böyük nemətə qədər bu zür nədir? Allah Taala buyurur ki, əgər şükür eləsəz, lə in şəkərtum lə əzidənnəkum, mütləq surətdə onun sürüsünü artıracaq. Amma küfr eləsəz nə olacaq? Nemətə qarşı küfrən olsa nə olacaq? Allah Taala o neməti insanlardan alır.
İnsanlar həqiqətən Allahın ən böyük neyməti olan Əhl-i Beyt əleyhissalama yəni elə bir küfranlıq elədilər ki, elə bir yəni nəinki şükür ha, heç şükür eləməsindən sakit dənizin ayrı, bir də var ki, yox küfranlıq elədilər. Bir dənə elə Peyğəmbər sallallahu aleyhi ve sellemdən özündən tutun, qızı xanım Zəhradan tutun, Həzrət Əmir Əl-Müminindən tutun. Ondan sonraki dövrlərin hamısına bax. İmam Hüseyn əleyhissalam və s. bir-bir imamların hamısını qətlə yetirdilər. Bunların hamısını qətlə yetirəndən sonra Allah Teala nə edəcək? Həmin o lütfü deyəcək ki, siz bunun qədrini bilmədiniz, tamını çəkir, ta ha vaxta qədər bir də nə zaman özümüz görəcək, nəzər ki, hədislərimiz də var ki, o qədər bu qeybət uzanacaq ki, zalim öz zülmündən artıq bezəcək. Və hamı başa düşəcək ki, daha qurtuluş yoxdur, bir dənə kimisə Allah Teala göndərməlidir. İmam zamanı qəbul eləməyən belə. Fikirləşəcək ki, bilmirəm kimdir, amma bir dənə qurtuluşsuz olma, bir nəfər gəlib bizi qurtarmalıdır. Yəni, bu da adı bəşərdən olmayacaq. Allah Teala tərəfindən olmalıdır. Bu, elə bir növ ki, bəşər artıq başa düşəcək, hə, o neyməti olan ehtiyacını başa düşəcək. Həmin o vaxta qədər uzanacaq. Demək, ən əsas illət, sualın yəni kökü, ən əsas illət kimdəndir? Ən əsas illət bəndələrdəndir. Bəndələrin elədiyi əməlləri görür, yəni qeybətin ən əsas səbəblərindən biri odur ki, bəndələr nəsə iş görüb, xilaf iş görüblər, ona görə də Allah Teala həmin o neməti onlardan alıb. Çox sağ olun şeyx, bu gözəl cavabınız üçün sizə təşəkkürümüzü bildiririk. Necə deyərlər, bu siz sualımızı cavablandırdınız, sual içindən sual yarandı. Sualımız, ikinci sualımız bundan ibarətdir ki, əgər bu məsələ, yəni bu qeybət məsələsi, qeybətin səbəbi biz insanlarıqsa, bəs bunun özünə səbəbi nədir? Yəni, buna nə səbəb olur ki, yəni bu qeybət məsələsi, buna biz səbəb oluruq? Yəni, bir növ deyək ki, başa düşdüyüm qədərindən bu tərəfinə sual versiniz ki, bir, bizim dediyimiz əslində, yəni, ən əsas qeybətin qaynaqlama, niyə Allah Teala ki, qeybət çəkdi, bu Allah Teala özünə görə, özündən olan bir səbəblərə görə qeybət çəkdi, yoxsa bəndələrdən olan səbəblərə görə. Dedik ki, bəndələrdən olan. Görürsən, indi o bəndələrdə olan səbəb nədir? Bəndələr neynədilər ki, neynəyə bilərdilər bu imama, nə ola bilərdi ki, bunu qeybət çəksin? Ondan əvvəlkilər niyə qeybət çəkmədi, bunu qeybət çəkdi. Zahirən bunu sual verir. Bunun özü üçün bir neçə dənə yəni, müqəddiməni biz bilməliyik. Birinci müqəddimə bunu bilməliyik ki, çünki burada ancaq İmam Zaman Ağa Əcəlallah Teala Fərəcəhu Şərif aid eləyəndə bəzən sual çıxır ki, yaxşı ondan əvvəlki imamlara niyə aid olmadı bu iş? O da budur ki, biz bilməliyik ki, hər bir imamın özünün xüsusi bir vəzifəsi var. Və hər bir imam nə iş görürsə, öz vəzifəsinə görə iş görür. Məsələn deyək, əgər İmam Zaman Ağa Əcəlallahu Teala Fərəcəhu Şərif İmam Hüseyn əleyhissalamın yerində olsaydı, İmam Hüseyn gördüyünü görəcəkdi. Əgər İmam Hüseyn əleyhissalam İmam Sadiq əleyhissalamın yerinə olsaydı, İmam Sadiq əleyhissalamın gördüyü işi görsəydi. Niyə? Çünki vəzifələri var və bu barədə də Əhl-i Beyt əleyhissalamın öz sözləri var, öz bəyanları var, özləri bəyan edir ki, Allah Teala bizə Peyğəmbəri vasitəsilə bir səhifələr ötürüb. Və hər bir imam öz zamanısının yanında həmin o səhifəni açır və baxır ki, o səhifədə nələrə etməlidir. Çünki Allahın xəlifəsidir, Allahın nümayəndəsidir, Allahın səfiridir, səfirlər nə cürdür? Səfirlər bu cür nədir ki, səfir düzü ixtiyar öz əlində olur. Amma səfir artıq bir iş görə bilməz. Artıq bir iş görsə, məsələn, təmsil elədiyi dövlətin, dövlətdən əlavə bir iş öz istədiyini geçsin, eləsin, öz işini yerinə yetirsin, bunu eləyə bilməz. Niyə eləyə bilməz? Çünki bu təmsil eləyir kimisə. İndi imam da Allahı təmsil eləyir deyə gərək ondan artıq bir iş görməsin. Şeyh, icazənizlə qısa fasiləyə ayrılaq. Bəli, əziz tamaşaçılarımız qısa fasiləyə ayrılırıq. Az sonra sizlərlə birlikdə olacağıq inşallah. Bismillahirrahmanirrahim. Allahümme salli ala Muhammedin və ali Muhammed. Bir daha salam əziz və hörmətli tamaşaçılarımız. Hidayət çeşməsi verilişinin ikinci hissəsində xoş gördük sizləri. Xatırladım ki, Hidayət çeşməsi verilişi Müqəddəs Nəcəf şəhərindən İmam Əli əleyhissalamın müqəddəs yaradgahı yaxınlığından yayımlanır və mövzumuz imamət və məhdəviyyət haqqındadır. Bəli, şeyx, birinci sualımızı artıq cavablandırdınız, tamamladınız. İcazənizlə bir iki ismarız tamaşaçılarımızdan ki, gəlib onları oxuyun və daha sonra davam edək. Tamaşaçılarımızdan biri yazır, şeyxə çox təşəkkür edirəm gözəl sözlərə görə və sual verib, imamın qeybi hansı yaşda baş verdi və öz zamanəsində imamlıq etdimi? İstərdik ki, bu sualı inşallah cavablandırasınız, daha sonra inşallah ikinci bir sualımız var, onu verərik. İmamın qeybi özü, nəzər ki, bundan əvvəlki verilişlərimizə də işarə elədi,
həqiqətinə baxsaq elə doğulmasından qeybdədir. Necə? Yəni qeybin mənası nə idi? Gözlərdən gizli qalması və hətta dünyaya gəlməsi belə gözlərdən gizli idi. Sadəcə həmin o dövrdə müəyyən insanlara imam göstərmişdi. Yəni İmam Həsən Əskər əleyhissalam oğlu İmam Zaman Əccəlallahu Teala fərəcəhu şərifi digər insanlara, bəzi insanlara göstərmişdi. Nəcür ki, bəzi bəli danışmışdı müəyyən verilişlərimizdə. Və imamın sadəcə imaməti başlayır onun 5 yaşından. İmam Həsən Əskər əleyhissalamın şəhadətindən. Əsasən imamın qeybini həmin dövrdən sayırlar. Niyə? Çünki həmin o dövrdən imamətə başlayıb. O ki imamət eləyib, imam indi də imamdır. İmamət eliyibin yəni xüsusi bir mənası yoxdur. İmam indi də imamdır və inşallah bundan sonraki verilişlərimizdə biz İmam Zaman ağanın Əccəlallahu Teala fərəcəhu şərif indi nə cür imamət elədiyindən danışacağıq. Ki imamət bu deməkdir, qeybdə deyən çəkilib qırağa iş görmür, xeyr. Bunu deyəcək ki, hal-hazırda belə İmam Zaman ağanın hakimiyyəti mövcuddur. Sadəcə bu gizli bir hakimiyyətdir. Və inşallah bu barədə tamaşaçılarımıza deyirəm, inşallah bundan sonraki verilişlərimizə toxunacaq, geniş toxunacaq deyə sadəcə indi mən daha da geniş toxunamıram. Bəli, çox sağ olun, buyurun. Təşəkkür edirik. Digər bir tamaşaçımız, Əziz Nəcəf adlı tamaşaçımız yazıb ki, sizi və şeyxi salamlayıram, aleykum səlam və rəhmətullah. Allah sizin elminizə bərəkət versin. Bir sualım var, zəmanə imamı ilə necə rabitə qurmalıyıq? Bəli, buyurun şeyx. Zəmanə imamı ilə rabitə qurmaq, yəni neçə bir yolla deyilib. Birinci budur ki, insan məsələn İmam Zaman ağanın ziyarətnamələri gəlib həmin o ziyarətnamələri oxusun. O cür nə həmin o ziyarətnamələri oxumaqla bir rabitəsi olacaq. Məsələn, ziyarət aliyasını oxunsun və ziyarət aliyasını oxunmaqla və İmam Zaman ağa da öz nəzərini üçün onlar lütf sahibidir, lütf əhlidirlər. Və nəzərini də əsirgəməyəcək. Sonra insan bəzi alimlərin tövsiyələri və nəzür kədislərimizə də gəlib İmam Zaman ağanın adından müəyyən əməllər yerinə yetirsin. Məsələn, ən azından indi deyək ki, əgər Azərbaycandadırsa, Azərbaycanda olan həmin o mərqədlər var, bir növdə Əhl-i Beyt əleyhim salam, onların övladlarına mənsub olan ziyarətgahlar var, istər xanım həkimə, salamunla aleyhə olsun, digər yerlər olsun, məsələn, Bakıda bir Beybətdir və yaxud da, məsələn, Gəncədə, məsələn, İmamzadədir və digər yerlər ki, mövcuddur. Məsələn, onları ziyarət edəndə bir imamın adını ziyarət eləsin. Bir insan sədəqə versin imamın adına. Yəni, müxtəlif ibadətlər eləsin, Quran oxusun İmam Zaman ağaya hədiyə eləsin. Bu cür nə, yəni bunu davamiyyətli yerinə yetirməklə insan İmam Zaman ağa ilə müəyyən bir rabitəsi, müəyyən bir əlaqəsi olur və İmam Zaman ağa da ona nəzər eləyir. Sonradan kimsə əgər Məşhədə, Kərbəla və digər ziyarətgahlara gedə bildirsə, ən azından imamın adından bir dəfə getsin. Ki, bu özü imamla olan rabitəni və məsələn, böyük alimlərdən birinin hətta bir sözü vardı, deyirdi, gündə ən azından 5 dəqiqə xəlvətə çəkil İmam Zaman ağa ilə bir növ deyir, razı niyaz elə. Həmin o razı niyaz eləməkliyi imamdan, yəni imamla danışmaqlıq özünün də böyük bir faydası var, imamın nəzərini cəlb eləməyə səbəb olur. Çox sağ olun, şeyx. Digər bir tamaşaçımız yazır. Salamun aleykum, dəyərli söhbətlərinizə görə təşəkkür edirəm. Cüməniz mübarək. Allah Taala mövlamız sahibə zaman Əccəlallahu Teala fərəcəhu şərifin zuhurunu təcil etsin və bizi də ağanı görməyi nəsib etsin, inşallah, amin. Aleykum salam və rəhmətullah, sizin də cüməniz mübarək olsun. Biz də sizin bu gözəl dualarınıza amin deyirik. Bəli, şeyx, buyurun, inşallah, söhbətiniz davam edin. Bəhsimiz, yəni, bunda idi ki, görəsən imamın qeybə çəkilməsinin əsli səbəblərindən biri nədir? Dediyimiz kimi, hər bir imamın özünün bir vəzifəsi var, görməli olduğu iş var və o səhifələrdə yazılır hər bir imam üçün, hər bir imam da bilir ki, o işi yerinə yetirməlidir. Məsələn, İmam Hüseyn Əleyhisselam haqqında gəlir kədisdə, İmam Hüseyn Əleyhisselam öz səhifəsini oxuyanda gördü ki, orada yazılıb ki, sən öz yanında olanlarla çıxıb şəhid olmalısın. Çıxdı, şəhid oldu. İmam Baqir Əleyhisselam da gəlində deyir ki, heç kimdən qorxma, elmi yay. Bu məzmunda gəlir həmin hədisdə ki, elmi yayıb heç kim üçün ondan əvvəlkilər imamlar təqiyyə dövründə idi. Elmi istədiklər kimi yaya bilmirdilər. Ona görə İmam Baqir, İmam Sadıqda ki, bu söz gəlib, onlardan bizə daha çox hədislər gəlib. Və digər imamlar. İmam Zaman ağanın da özünün vəzifələri var. O vəzifəni yerinə yetirməlidir. Həmin o vəzifələrdən də inşallah toxunacaq ki, vəzifələrindən birinədir. Amma istəyir ilk səbəb olaraq deyək ki, birinci bilməliyik ki, birinci əsli səbəb olaraq ola bilər ki, bizdən gizli qalan olsun. Bizli gizli qalan səbəb olsun. Yəni, tam bir səbəbini də bilməyək. Gizli tərəflər olsun.
Birinci bu barədə istərdim olan hədisə işarə edim. Ondan sonra toxunacağam ki, bəzi hədislərdə, lakin müəyyən bir tərəfi bizə aydınlaşdırılıb. Məsələn, hədislərin birində İmam Sadiq əleyhissalam buyurur ki, nə cür ki, bu özü Kamaluddində və tamamın ni'mədə Şeyx Sadıq rəhmətullah əleyhinə nəql edir. 2-ci cild 482-ci səhifə deyir: "İnnəli sahibi hazəl əmr qeybə, la buddə minha, yartabu fiha kullu mubtil." Bu, yəni bu işin sahibinin, yəni İmam Zaman ağanın bir qeybəti olmalıdır və bu zəruridir, bu qeybət olmalıdır və orada batil əhlə şəkkə düşəcək. Həmin bu səhabə ki, özü Abdullah ibn Fəzli idadı, bir imama dedim ki, وَلِمَ جُعَلْتُ فِدَاك Sənə fəda olum, niyə qeybət çəkilməlidir? İmam dedi ki, لَأَمْرٍ لَمْ يُؤْذَنْ لَنَا فِي كَشْفِهِ لَكُمْ Səbəbi elə bir işdir ki, bizə icazə verilməyim ki, o səbəbi sizə açıqlayaq, o səbəbi sizə deyək. قُلْتُ فَمَا وَجْهُ الْحِكْمَةِ فِي قَيْبَتِ Dedim ki, sənə fəda olum, heç olmasa hikmətini bizə dinə. Yaxşı, səbəb nə demirsən, heç olmasa hikmət nədir nə? İmam dedi ki, وَجْهُ الْحِكْمَةِ فِي قَيْبَتِهِ وَجْهُ الْحِكْمَةِ فِي قَيْبَاتِ مِنْ قَيْبَاتِ مَنْ تَقَدَّمَهُ مِنْ حُجَّةِ اللّٰهِ تَعَالَى ذِكْرُ Deyir ki, onun qeybətinin hikmətlərindən biri nədir? Hikmətlərindən biri ondan əvvəl qeybət çəkilmiş Allah hüccətlərinin hikmətidir. Burada da işarə eləyəcək, deyəcək, həmin hikmətlərdən ən birincisi nədir? İmamın canı üçün təhlükə olmaq. Həzrəti Musa aleyhissalam qeybət çəkildi, qeybət çəkilmədi. Qeybət çəkilməzində canına təhlükə vardı. Həzrəti İbrahim aleyhissalam dünyaya gəlməkləri belə Həzrəti İbrahim, Həzrəti Musa da qeyblə dünyaya gəlmişdilər. Yəni cəmaət görməmişdi onları. Sonradan məsələn hətta Həzrəti Musa aleyhissalamı əslində qeybdə idi, qeybdə döydü, Firavunun evində böyümüşdü. Firavun onun özünü axtarırdı. Musanın özünü axtarırdı. Musanın özü onun evində idi. Bu qeyb deyil. Qeyb də elə bilir ki, adı bir uşaqdır, amma bilmir ki, bu axtardığı elə Musadır bu. Yəni, qeyb, şey, keçən dəfə verilişimizdə biz dedik ki, qeybdən məqsəd, hətta bəzərçilərdə gəlir ki, imamı görəcəklər, amma tanımayacaqlar. Necə ki, Yusuf əleyhissalam qardaşları görür. Yusuf əleyhissalamda da bəli geniş o barədə danışdıq. Həzrəti Musada da o cür nə idi? Amma əsas səbəblər, hikmətlərindən biri nə idi? Həmin onun canı üçün təhlükə olmağı. Və bunu deyəndən sonra deyir ki, imam davam etdi, İnnə vəcəl hikmə fi zalik la yənkəşif. Burada hikmət nədirsə, ən əsas hikmət nədir, səbəb nədir? O, kəşf olunmur, üzə çıxmayıb. İlla bə'də zuhuri. Yalnız nə zaman çıxacaq? Onun zuhurundan sonra. Onun zuhurundan sonra nə cür? Deyir ki, deyir, nə cür ki, Xızırın öz işləri ki, görmüşdür. İnşallah bu işə gələn verilişlərimizə toxunacağım. Həzrəti Xızır ki, üç dənə iş görür. İndi qısa olaraq toxunuram. Gəmini, nə cür ki, Quran-ı Kərimdə Allah Taala o barədə geniş danışır. Kəhf surəsində gəmini getirir, kəsib ailənin gəmisini xarab eləyir və sonra bir dənə cavan oğlanı öldürür və sonradan orada bir dənə divar olur, divarı tikir. Həzrəti Musa hər dəfə soruşur ki, bunları niyə elədin? Deyir, bu işləri yerinə yetirəndən sonra Musaya məlum oldu bu işləri yerinə, niyə yerinə yetirib. Deyir, bunun da əsas qeybətinin əsas səbəbi o zuhur eləyəndən sonra tam məlum olacaq. Ona qədər tam məlum olmayacaq. Və bunu deyəndən sonra imam bir söz deyir. Deyir ki, yəbnəl fəzl, ey fəzlin oğlu, İnnə hadəl əmr əmrun min əmrillah. Həqiqətən bu qeybət Allahın işlərindən bir işdir. Və sirrun min sirrillah. Allahın sirrindən olan bir sirdir və qeybun min qeybillah və Allahın örtdüyü həmin o qeybdən olan bir qeybdir. Və mətə alimnə ənəhu əzzə və cəllə həkimun Əgər biz biliriksə ki, Allah Taala hikmət sahibidir, səddəqna bi ənə əfəaləhu kulləhə həkmə Gəli təsdiqləyək ki, onun bütün hikmət sahibidirsə, bütün feilləri hikmət üzrədir. Və in kənə vəcuhə qeyrəmun kəşif Lab, bizə məlum olmasa belə. Yəni, hədisin qısa olaraq əqli dəlilə işarə edir imam. Əqli dəlilə nə deyim? Əqli dəlilə də bundan ibarətdir ki, biz bilirik Allah Taala hikmət sahibidir, yoxsa yox. Təbii ki, bilirik ki, Allah Taala hikmət sahibidir. Əgər Allahın hikmət sahibi olduğunu biliriksə, artıq bilməliyik bütün feilləri, bütün işləri hikmət üzrədir. Onun gördüyü işlərdən də biri nədir? Təyin elədiyi höccəti qeybə çəkdirir. Onu gizlədir. Cəmaatın gözündən gizlədir. Cəmaat onu lap görsələr belə tanımırlar ya da görmürlər. İki cür qeybi var. Həmin bunlar da bilməli ki, Allah Taala görübsə bu işi demək hikmət üzrə görüb. Hikmət üzrə görübsə gərək nə edir? Bizə məlum olmasa belə səbəbi. Yəni birinci cavabımız budur. Əgər qeybətinin səbəbi məlum olmasa belə, yenə də deməli ki, hikmət üzrədir. Niyə? Çünki ağıl bunu deyir. Ağıl İmam əleyhissalam da burada ağılın hökmünə bizə işarə edir. Fitrətin hökmünə işarə edir ki, sən bilirsən bu hikmət sahibidir. Gördüyü hər bir işdə hikmətlə
de bu da gördüğü işte. Demek evet. Bunun da hikmeti var. Sadece odum ediyor. Ben her bir şeyi bilmeliyim. İnsan her bir şeyi bilebilmez. İmam Aleyhisselam buyurur ki, ey beni Adem, senin bir gözün var ki, eğer ona bir iğne batırılsa o kör olacak. Bir tane yüreğin var ki, eğer onu bir kuş yese, yani bir vahşi kuş yese, doymayacak. Sen de istiyorsan bu ikisiyle bütün yerlerin, göylerin hamısının sırrını bilesin. Yani imam demesi ki, yani acizliği der ki, başa düş ki, sen acizsen her bir şeyi bilebilmezsen. Yani hikmet var, ama o demek ki, bütün hikmetlerini biz bilmeliyiz. Evet. Bu birinci cevabdır. Şeyh, icazınızla tamaşaçılarımızdan biri sual ünvanlayıb. Samir Məmmədov adlı tamaşaçımız yazır. Salamun aleykum. İlk önceden Allah sizlerden razı olsun. Sualım bu idi ki, İmam Zaman aleyhisselam evlidir mi, övladı var mı? Düşünürüm ki, bu mövzuya biz gelecek verilişlerimizde inşallah kısa da olsa işare ederek, ama tamaşaçımızın sualını cevablandırın kısa da olsa. İnşallah buna daha geniş olarak işare eləyərik, yani sizin de dediğiniz gibi. Lakin kısa olarak deyim ki, bu barədə yani alimlerin belə fikirləri fərqlidir. Düzü bəzi ziyarətnamələrə əsasən və bəzi dualara əsasən və bəzi hədislərə əsasən, bəli, evlidir də, övladları da var. Bu var bəzi şeylərdə. Lakin digər alimlər deyir ki, bunlar tam qəti deyil. Çünki bu barədə olan hədislərimiz qəti deyil. Məsələn, bir çox məsələ ya sənəd baxımından zəifçilik var və s. var. Demir, inkar eləmirik. Demir, ola bilməz. Xeyr, ola da bilər, mümkündür də və dedim ki, bir çox alimlər da buna etiqad da eləyirlər. Lakin bunun bir tərəfi, yəni o demək deyil ki, biz buna qəti tam etiqad bəsləməliyik. Xeyr. Və burasını da deyim ki, ola bilər kimlərsə bundan istifadə eləsin ki, lap qəbul eləyən tərəfi alimlərdən ki, hə, övladı varsa demək, indi bir nəfər durub desə ki, mən imamın övladıyam, mən yəmaniyam, bir gün deyir, mən imam Hüseynə müraciət eləmiş və s. nə cür ki, hal-hazırda mövcuddur həmin o şəxs. O demək deyil ki, biz onu təsdiq eləməliyik. Lap övladı olsun imamın. Bir problem yoxdur. Amma kimdir ki, mən onun övladına etiqad bəsləməliyəm? İmam Sadiq Əleyhisselamın digər övladları da vardı. Mən vəzifəmizdir digər övladlarına biz etiqad bəsləyik. Bizim vəzifəmiz imamdan itaat. Bizim vəzifəmiz imama etiqad bəsləməkdir. İmamın imamətinə. Amma ondan əlavə laf övladı olsun, bəli övladı olsun, bir problem. Bəlkə də nəvəsi də var, bəlkə nəticəsi də var. Yəni dediyim kimi tam qəti olaraq da bir söz demək olmur, çünki burada hətta alimlər arasında da fərq var. Amma daha geniş inşallah yerində toxunarıq. Bəli, buyurun. Demek birinci səbəb olarak bunu dedi ki, o demektir ki, hər bir şey bizə kəşf olunmalıdır, hər bir şey biz bilməliyik və qeybətin də səbəbi nədir bizə bilinməlidir. Xeyr, burada gizli cəhətləri də var, amma imamların özlərinin bəyan elədiyi cəhət də var. İmamların bəyan elədiyi cəhət qayıdır yenə də bayaq dediyim məsələyə ki, hər bir imamın özünün icra elədiyi bir vəzifə var. Həmin o icra elədiyi vəzifələrdən biri İmam Zaman Ağanın vəzifəsi nədir? İmam Zaman Ağanın vəzifəsi digər bütün yəni bütün Allahın hüccətlərinə fərqlənir. Düzdür, İmam Zamandan üstün var. Məsələn, Peyğəmbər İmam Zamandan üstündür. Hazreti Əmir Əl-Müminin əleyhissalam İmam Zaman Ağadan üstündür. Xanım Fatıma-i Zəhra salamullahi aleyha, İmam Həsən, İmam Hüseyn İmam Zaman Ağadan üstündür. Burasında sözümüz yoxdur. Lakin görəcəyi iş ki var, həmin o görəcəyi iş digər bütün övliyaların işindən fərqlənir. Məsələn, Allah Teala Qurani Kerimdə buyurur ki, Peyğəmbər haqqında Tövbə surəsi 33-cü aya. Deyir: "Huvallazi arsala rasulahu bil huda və dinil haqq." Öz rəsulunu hidayətlə və haqq olan dinlə göndərən odur, Allah Teala'dır. Niyə? Niyə göndərib? Li yuzhirahu ala din kulli. Ta bütün dinlərə qələbə çalsın bunun dini. Və lev kərihəl müşrikun. Müşriklər bunu istəməsələr belə. Yaxşı, bu ayənin özünü. Birinci ayənin təfsiri də var Əhl-i Beyt əleyhissalam. Hələ ona toxunmuram. Ayənin özünü deyirəm. Doğrudan da Peyğəmbər hal-hazırda, hələ indiki günümüzə getirək, Peyğəmbərin dini bütün dinlərə qələbə salıb, lap müşriklər istəməsə belə. Xeyr, müsəlman əgər dünya üzrə statistikanı götürsək, ümumən əgər hələ müsəlmanların içində olan ixtilafı, hələ bir çox müsəlmanların həqiqi İslam dininə, həqiqi Peyğəmbərin getirdiyi dindən, haqq olan dindən uzaq olmalarından danışmıram. Hələ tutan bütün müsəlmanları, bütün məzhəblərinə bir yerdə saysaq, yenə də üçüncü yerdə gəlir. Birinci yerdə, yəni say baxımdan buddizm gəlir, ondan sonra xristianlıq gəlir, say baxımdan ondan sonra müsəlmanlıq gəlir. İndi nə cür qələbə çaldı? Və bu ayə ayəni nə cür şeydir, təfsir eləyir? Nə cür ki, bu ayənin mənasını başa düşmək üçün Əhl-i Beytə müraciət eləyəndə Əhl-i Beyt əleyhissalamın təfsirində deyir ki, bu ayə hələ gerçəkləşməyib. Gerçəkləşəcək Peyğəmbərin yadigarı İmam Zaman Ağa Əccəlallahu Teala Fərəcəhu Şərif vasitəsilə. O Peyğəmbərin dini, o gələcək
özel ne zaman gelecek? Hem Ehl-i Sünnə mənbələrində var, hem Şiyə mənbələrində. O da nədir? Yer üzeri zülümlə dolduğu kimi o yer üzerini həmin o zülümlə ədalətlə dolduracaq. Həmin bu ədalətlə dolduracaq, həmin bu ayədə yerinə yetirəcək. Və yaxud da nüdbə duasında deyir, bi nəfsi əntə min əqidi izzin la yusama. Canım sənə fəda olsun, elə bir izzətsən ki sən, yəni elə bir izzət sahibisən ki, bu izzətə heç kim çata bilməz. Necə? Yəni bu vəzifə ki var, bu vəzifəni heç kim yerinə yetirməyib. Yaxşı, bu vəzifə ki var deyim, Peyğəmbərdən mütəvatır olaraq hədislər gəlmişdi, imamlardan hədislər gəlmişdi. Düşmənlər də bilirdi ki, artıq bir nəfər olacaq. Həmin o bir nəfər də nə edəcək? Həmən gələcək, yəni bir növ deyək, zülmü aradan qaldıracaq. Özü zülmə əgər ümumən getirsək, daha problemli deyək məsələ. Bir vaxt ki, zülm biz deyəndə, biz ancaq fikirləşirik ki, məsələn, Abbasi xəlifəsini aradan aparacaqdır. Məsələn, bir nəfər böyük bir şahdırsa, padişahdırsa, zalimdirsa, gəlib oyuna mı bax? Xeyr, zülm. Zülm budur ki, mən bir dənə özümü baxsam ki, ömrümdə gün ərzində neçə dəfə zülm eləyirəm. İmam da yer üzərinə zülmlə qaldıracaq, ədalətlə dolduracaq, gərək mənim o feillərimlə də müxalif olacaq imam. Yəni, belə çıxır, Allah eləməmiş, insan özü də, əgər o yüksək məqamı çatmışsa, insan özü də müxalif ola bilər imamla. İndi, baxın, bu olduğuna görə, həmin o dövrün bütün hakimləri, hamısı nə inirdi? Hamısı, İmam Zaman ağanı qətlə etdirməyə çalışırdı. İmam Zaman ağanı tapmağa çalışırdı. Əhl-i beytlə niyə düşmənçilə edirdilər? Çünki bilirdilər ki, bu Əhl-i beytdən, bu xanım Zəhranın övladlarından bir nəfər gələcək dünyaya, o da nə olacaq? O da, məsələn, deyək ki, ədalətlə dolduracaq yer üzərini. Əgər ədalətlə dolduracaq, bilirlər ki, buna qarşı çıxacaq. Ona görə daim imamları bir-bir qətli etdirirdilər və digər imamların bir çoxu ilə də işləri olmurdu. Digər, yəni, məsələn, bəzilər deyə bilər ki, yoxsa onda İmam Musayi Kazım zəhərlənənə qədər niyə işləri yox idi? Yox, o vaxta qədər bilirdilər ki, bundan bir təhlükə gəlməyəcək. Sadəcə, baxın, son imamların dövrünə baxsınız, İmam Cəvaddan sonra İmam Hadi, İmam Həsən Əsgər üçün bilirdilər ki, 12-dən o tərəfə keçməyəcək. Çünki bu barədə də hədislər vardı. Onlar nə edirdi? Getirmişdi həmin Əbbası xilafətinin, bir növ deyək, əsgərlərinin şəhəri olan Samirra şəhərində əsgərlərin ortasında saxlamışdı. Daim nəzarətdə bir dənə uşaq olsa öldürülsün. Neçə dəfə imamın evinə hücum eliblər, həbsə salıblar İmam Hadi əleyhissalamı da, İmam Həsən Əsgəri əleyhissalamı da. Və sonradan evə də hücum eliblər İmam Həsən Əsgəridən sonra da, onu şəhid eləyəndən sonra da. Səbəb nə idi? Səbəb İmam Zaman ağanı tapıb öldürmək idi. Ən əsas səbəblərdən biri onun canını hifz eləmək idi. Nə cür ki, bu barədə hədislərimiz çoxdur, mən sadəcə onlardan birini oxuyacağım. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, لَابُدَّ لِغُلَامْ مِنْ غَيْبَتِمْ Bu qulamın bir dənə nə olmalıdır? Qeybəti olmalıdır. Fəqil ilə imama Peyğəmbərdən soruşdular ki, niyə qeybət olsun? Dedi, Peyğəmbər dedi, يَخَافُ الْقَتْلِ Niyə? Çünki qətil qorxusu var. Ölüm qorxusu var, yəni öldürə bilərdilər. Öldürə bilərdilər deyə Allah Taala bunu qorumalıdır. Niyə qorumalıdır? Bütün o zalimlərin şərindən. Çünki bunların hamısından dünyanı nə eləməlidir? Xilas eləməlidir. Və digər imamlarla niyə, məsəl üçün, digər imamları niyə bu cürünə qorumurdu? Ona görə ki, digər imamların bu vəzifəsi yox idi. Hətta buna görə neçə dənə hədislərimiz də var. Hətta o hədislərin biri İmam Zaman ağadandır. Nə cür ki, bunu özü Kəmalüddində də nəql edir. Şeyx Səduq Rəhmətullah 2-ci 485-ci səhifədə ona neçə dənə məktub yazır. Həmin şəxsin adına baxmayaraq, mən sadəcə uzanmasın deyə istəmirəm. Bu, İshaq ibn Yaqubdur. Şeyh Küleyni rəhmətullah əleyh ki, ondan nəql eləyir. Deyir ki, mən imamın naibinə, yəni Muhammed ibn Osmanın əmriyə, yəni ikinci naibinə məktub yazdım. Dedim ki, İmam Zamandan bu sualları soruş. İmam Zamandan cavab gəlir. Cavabların birində deyir, وَأَمَّا عِلَّتُ مَا وَقَعَ مِنَ الْغَيْبَ Qeybətin illətinə gəlincə, səbəbinə gəlincə, deyir ki, فَإِنَّ اللَّهَ عَزَّ وَجَلْ يَقُولُ Allah Teala deyir, يَا يُهَا الَّذِينَ آمَنُوا Ey iman getirənlər, لَا تَسْعَلُوا عَنْ أَشْيَاءٍ اِنْ تُبْدَ لَكُمْ تَسُؤُكُمْ Elə şeylər soruşmayın ki, əgər sizə zahir olsa, sizin pisinizə olacaq. Ona görə hər şeyi soruşmayın. اِنَّهُ لَمْ يَكُنْ لِأَحَدٍ مِنْ آبَائِ اِلَّا وَقَدْ وَقَعَتْ فِي عُنُقِهِ بَيْعَ لِتَاغِيَةِ زَمَانِ Deyir, mənim atalarımdan hər biri, əgər öz zamanında yaşayıbsa, öz zamanının tağutu ki vardı, öz zamanında zalim ki vardı, onun beyəti vardı onun boynunda. وَإِنِّي أَخْرُجُ حِينَ أَخْرُجُ وَلَا بَيْعَةَ لِأَحَدٍ مِنَ التَّوَاغِتْ فِي عُنُقِهِ Amma mən elə bir zamanda çıxacağım ki, mənim boynumda heç bir tağutun beyəti olmayacaq. Qısa olaraq işarə edin bunu şərhə. Mənası nədir? Yəni, obursi imamların hamısının vəzifəsi nə idi? Vəzifəsi
İmam Zaman ağanın vəzifəsi deyildi. İmam Zaman ağanın vəzifəsi nə idi? Həmin bu zalimlərdən bu dünyanı təmizləyib, zülümdən təmizləyib, yer üzərini yəmləul arda adlən və qısta. Yer üzərini ilə dolacaq? Ədalətlə dolduracaq. Yəni, ədalətlə dolduracaq. Ədalətlə, yəni bütün o zalimlərdən təmizləməlidir. O birisi imamların bu vəzifəsi yox idi deyə, həmin o zamanın bir növ deyə, o zalimləri də bilirdi ki, bu imam ona qarşı çıxmayacaq. Məsələn, İmam Musa Kazım əleyhissalam ona qarşı çıxmayacaq. İmam Rıza əleyhissalam ona qarşı çıxmayacaq. Yəni, çıxıb, yəni ona müharibə aparmayacaq bu işə görə. Və ona görə deyir ki, onların boynundan zamanələrinin, zalimlərinin beyəti vardı. Ya beyəti necə? Yəni, ən azından o dövrdə bir baxımdan sükutda olmalıydılar, sükut eləməliydilər, sakit dayanmalıydılar. Bir baxımdan, ha, öz işlərini görürdülər, o demək dur görmürdülər. Öz işlərini görürdülər, amma bir baxımdan sakit dayanacaqlar. Amma o ki, bunların bütün bu zalimləri və zülmlərlə yanaşı aradan aparsın, yer üzərini ədalətlə doldursun, bu imamların vəzifəsi deyildi. Bu ancaq İmam Zaman ağa, Əccəlallah Teala Fərəcəhu vəzifəsidir və bu vəzifəyə görə qorxu vardı deyə, onun ölüm təhlükəsi vardı deyə ən əsas hikmətlərindən biri, tam səbəbini də deyə bilməsi, çünki ola bilər gizli cəhətlər də olsa, amma bizə bilinən cəhətlərindən biri onun canını həmin bu zalimlər ki, gəlib onlardan yer üzərini təmizləyəcək, onlardan qorumaq idi. Bəli, çox sağ olun şeyx, təşəkkür edək gözəl söhbətiniz üçün. Tamaşaçılarımızdan bir neçəsi dua istəmişdi, bir iki kəlmə dua edin, bununla da verilişimiz tamam. Allahə and verir, zamanənin sahibi İmam Zaman ağa Əccəlallah Teala Fərəcəhu Şərifə onun zuhurunu təcil eləsin və bizlərə hamımıza həm o dua istəyən tamaşaçılarımızı, həm digər tamaşaçılarımızı, həm bütün möminləri İmam Zaman ağa ilə tanış eləsin və onun köməkçilərindən qərar versin və hər kimin də hər nə müşkülü varsa Allah Taala İmam Zaman ağaya xatirə müşkülləri həll eləsin. Amin. Çox sağ olun, təşəkkür edirik. Bəli, əziz tamaşaçılarımız, daha bir verilişimizin sonuna gəlib çatdıq. Bizi izlədiyiniz üçün sizlərə təşəkkürümüzü bildiririk. Allah amanda olun. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu.